Salam əziz dostlarımız, bax Zaqatalaya gedən mallarımız, bax 500 dənə, 500 dənə, 1000 dənə, 1000 dənə, bax belə yığırıq. Bir presdə bax 500 dənə yığdıq, məsəl üçün göndəririk Zaqatalada filialımız. Bütün mallar 4 ağızın Zaqatalada. Siz də bax belə gəlib malına qədər istəsəz vura bilərsiniz. Yəni Zaqatalada göndərdi, indi orada 4 manata bazarın özündədir. Bazardadır Zaqatalada, çox müştəridir Zaqatalada da açın, bu da Zaqatalada filialımız. Orada da bütün mallar 4 ağızın olacaq. Əlaqə saxlayın 050-771-9355. Mən yeri ünvanın həmin adamın nömrəsini də verərəm. Gedib oradan alış-veriş eləyə bilərsiniz, topdan da ala bilərsiniz. Biz də buradan bax belə topdan götürənlərə 2.30-la, 2 manatla, 2.20 ilə hər qiymətə mal veririk. Gördüyünüz bax lasinlərdir, paçka-paçka bax lasinlərdən, qalqıtqalardan, hamısından paçka ilə götürüblər. Siz də bax belə əldə eləyə bilərsiniz. Bax belə presdə, bir presdə 200 dənə, 300 dənə olur. Bax preslərləndir. Çimikli lasinlərdir. Hər cür qalqotqalardır, hər şey var. Görürsünüz, bax lasinlərdir, koftalardır, hər cür koftalarımız var yəni. Toptanında endirimlər də var. Gözünüz üçün bax hamı belə çıxıb seçir. Siz də gəlib əldə eləyə bilərsiniz. Sədəriyyə Ticarət Mərkəzindədir, sıra 5, korpus 2, mağaza 20. 050-771-9355 əlaqə nömrəmizdir. Səhifələr, Instagram, YouTube səhifələrimizdə, baxın, görsünüz var. Instagramda, YouTube-da da gedib baxa bilərsiniz. Girib baxın, orada da şəkilləri, videolarını paylaşmış. Belə dəstlər də təzə gəlib. Bax, bu cür dəsti, koftası ilə, şalvar ilə bir yerdə. Topdan da hamısı, bunların topda rəng bə rəng, bütün rənglərdə bunların var. Paçkada bax, belə rəngləri iləndir bunlar hamısı, belə də var, bütün rənglər var. Dəstlərdən də elə bir 100 dənə, 200 dənə dəstlərdən götürüblər, siz də istəsəz, bax, belə götürə bilərsiniz. Satmaq üçün də, mağaza üçün də tək satışda var. Şalvarıdır, bax, görürsünüz. Bu da koftasıdır. Dəst şəkildə bax belə. Yəni gecə geyimidir də, evdə də geyiməyə bax. Bütün rəngləri var burada. Görürsünüz. Bütün rəngləri iləndir. Yəni paylaşan kimi bax görürsünüz. Zaqatalada müştərimiz gəldi. Yeni müştərimiz də topdan apardı. Siz də gəlib əldə eləyə bilərsiniz. Bütün mallar 3 ağızın olan mağazadadır. Artıq Zaqatalada da filialımız oldu.